abla deyilsə biz sizinlə həyat bilgisi dərsinə keçərik. 2-ci səhifə. Uşaq şeirquları. Lalə yatağında hansı Kristian Andreisenin kibrit satan qız nağlını oxudu? O nağldakı balaca qızın halına çox acıdı, hətta ağladı da. Fikirlərini anasına bildirəndə anası onu sakitləşdirib dedi narahat olma qızım. Andresen öz nağılını keçmiş zaman üçün yazıb. O zaman kimsəsiz uşaqların taleyini yalnız tək-tək insanlar düşünürdü. İndi isə hər bir uşağın hüquqları dövlət təşkilatları və beynəlxalq təşkilatlar tərəfindən müdafiə müdafiə olunur. Dövlət və uşaq hüquqları, valideynlər ilə birlikdə yaşamaq, onların soyadını daşımaq uşağın hüququdur. Uşaqlar valideynlərinin və ya yaxın qohumlarının himayəsində yaşayırlar. Onlar uşağa qayğı göstərir, onun sağlam təhsili və xoşbaxt böyüməsinə çalışırlar. Baş uşaq-valdeyn himayəsindən məhrum olursa, onda necə? O zaman uşağın qayğısı kim qal qalır? Belə hallarda dövlət uşağı himayəsinə götürəcək. Qayğısını öz özü çəkir. Həmin uşaqlar dövlət uşaq müəssisələrindən yaşayırlar. Burada Onların sağlam böyüməsi və təhsil almaq üçün lazım olan şərait yaradılır. Uşaq hüquqları haqqında sənədlər. İndi isə biz bunu gələn dərs oxuyacağıq. Hələlik bu qədər uşaqlar. Sizinlə sağollaşıram.